Aziz seyirciler, ben bu defa size Platon İyos Lenin'in 13. Georgi eseri barisinde söhbət eləmək istəyirəm. Platon İyos Leni Gürcüstanın məşhur tarixçilərindən biridir. O 1809-cu ildə anadan olub. Onun atası Ignati İyos Leni çara yaxın bir adam olub. Georgi ilə 13. Georgi ilə dostluq eləyib. Eləcə də gənclik çağlarında Aleksandr Orbilyanın dediyinə görə gənclik çağlarında 2. İrakliyədə yaxınlıq eləyib, ona yaxın bir adam olub. Aleksandr Orbilyanın adını çəkdim. Aleksandr Orbilyanı məşhur gürcü tarixçilərindən biridir. O 2. İraklinin nəvəsi. Kızı Təklənin oğludur və onun deməli Ağa Məhəmməd Şah Qacarın Tiflisə hücumu barəsində onun kitabı var. Həmin kitabda deməli Azərbaycanlılar barəsində səmimi qəlbdən ürəklə, razılıqla qeydlər eləyib. Platon İyos Leni ilahiyyət ruhani seminariyasını bitirib və bu seminariyanı bitirəndən sonra Peterburg İlahiyyat Akademiyasına daxil olur və orada təhsil aldığı vaxtlarda Gürcistanın Qaçqın Şahzadəsi ilə görüşür, eləcə də Çariçan Məryəm ilə tanış olur və onlarla əlaqə saxlayır. Deməli, buranı bitirəndən sonra Gürcistana qayıdır və həmin vaxtilə təhsil aldığı seminariyada tarix, fizika fənlərindən dərs keçir. Və eyni zamanda pedagoji fəaliyyəti göstərməklə yanaşı, dərsliklər yazır, qrammatika dərsliklər yazır. Deməli, bundan əlavə 1845-ci ildən Zagorskaski Vesnik'in redaktoru olur. Eyni zamanda Siskar jurnalında, eləcə də Qafqaz qəzetlərində əməkdaşlıq edir. 1861-ci ildə Dağıstana səyahət edir. Deməli, həmin bu səyahət zamanı əsər yazır. Əsərin adı da belədir. 1861-ci ildə Dağıstana səyahət zamanı qeydlər. Və onun deməli ən tanınan, ən belə geniş yayılan şah əsəri 13. Georgi'nin həyatıdır. Deməli bu əsərdə elə məhz bugünkü söhbətə də səbəb elə budur ki, bu əsərində Platon İyos Leni soydaşlarımız barəsində geniş söhbət açır. Əsərin əvvəlində deməli, Platon İyos Leni gedirir ki, əsərin əvvəlində Borçalı sultanlarından Sultan Hüseyin oğlu və eləcə də İbrahim ağa Borçalı barəsində söhbət açır və onların çara yaxın olduqlarını xüsusi ilə qeyd edir. Elə əsərin əvvəlində İbrahim ağa Borçalı haqqında söhbət açarkən qeyd edir. Deməli, onun Teymurada da yaxın olduğunu qeyd edir. Həmin vaxtlar qonşu xanlara məlumat verildi. İran hökmdarı Nadir Şaha David Türkistana Şilin və Teymuradın sadiq dostu Sultan İbrahim Ağa Borçalını göndərdilər. Sımarıcı və hədiyələri onlar artıq vəfat etmiş Nadir Şaha deyil, ondan sonra taxta çıxmış Əliqulu xan Adil Şaha çatdırdılar. Sonra deməli əsərdə Nadir Şahın 2. İrakliyə Cavad xanı xoylunu, yəni Gəncə xanı kimi tanıdı bu Cavad xanı elçi olaraq göndərir və deyir ki, deməli Nadir Şahdan qalan əşyaları mənə geri qaytar. Və həmin deməli bu İraklinin yanına gəlir. Və bir də deyir ki, Rusiya ilə, yəni Rusiyanın təbəliyindən qəbul eləmə
ve köhneki kimi yine İran bizimle ol, biz size ne lazımsa her şeyi eləyəcəyik. Ve həmin vaxtlar deməli tədbir, İraklı tədbir çağırır, öz ətrafındakı olanları məşvət keçirirlər. Beləliklə son məqamda Nadir Şah son məqamda deməli razılaşmır və deməli buna rədd cavab verir. Çünki dəfələrlə deyir, mən siz tərəfdən aldanmışıq və siz nəyə söz verib eləməmişsiniz. Odur onun sitat kimi göstərib nə deyir. İran tərəfindən dəfələrlə aldanmışıq, dəfələrlə onlardan əzab çəkmişik. Dinimiz bizi İranla birləşdirə bilməz. Mənim dinimdən olan bir kilisənin övladı olduğumuz, Tanrı tərəfindən eyni gözlə baxılan Rusiya hökuməti ilə müttəfiq olmağa söz vermişəm və yazılı sürətdə də şərt kəsmişəm. Bunu İranın özü də bilir. Əvvəllər, yəni Nadir Şahın dövründə, hökmranlığından sonraki vaxtlarda İran taxt tacına həqiqi şahlar deyil, qılınc gücünə sahib olan şahlar sahibliyə edirdi. Öz qoşunum da, Rusiyanın qoşunu da yanımdadır. Şahın qoşunu İrəvanın bura gələnə kimi Rusiyanın qoşunu daha tez özünü Tiflisə yetirəcəkdir. Sonrakı olaylar görünü göstərdi ki, işte yani İraklinin düşüncə belə bir düşüncədən olmadı her şey. Çünkü bu o həmin vaxtlar İraklinin oğlu, böyük oğlu Ağa Məhəmməd Şah Qacar ondan ki oğlunu tələb eləyəndə, Gürov tələb eləyəndə onda Georgi özü atasına deyir ki, ata mən oğlumu aparım və lazım gələrsə özüm burada da qala bilərəm. Və bu söhbətdə deməli bu vaxtları deməli həmin Georginin ögey anası Darəcan. Darəcan yəni buna razılıq eləmir, qorxur ki, əgər Georgi İrana getsə və orada da qoşundan gəlib hakimiyyəti İraklinin sağ vaxtında hakimiyyəti ala bilər. Məsələnə baxanda yəni şahlıq varisi elə Georgi 13-cü Georgi idi. Çünki yəni çarın qanunlarına uyğun olaraq miras varislik ona keçirdi. Yəni bu birisi uşaqlar Darəcan, yəni o başqa qadından olan, yəni o gey qardaşları idi. Əsərin müəyyən hissələrində Georgi haqqında ağız dolusu danışır. Yəni Georgi tez-tez Borçalı getdiyini qeyd edir. Yəni Borçalıda qonaq olur. O maraqlı bir məqamı da qeyd etmək istəyirəm ki, deməli Georgi həmin Borçalıya gedərkən Qırxlı kəndində Hacı Məhəmməd Əlinin evinə qonaq olur. Onunla maraqlı söhbət edir. Çar Georgi Borçalıda Qırxlıya qonaq getdi. Ərəb dilinin, İslam dininin bilgisi Molla Hacı Məhəmməd Əli onu özünə qonaq etdi. Onlar arasında İsa Peyğəmbərin anadan olması barəsində mübahisə oldu. Tanrının Bakira qadınının qarında uşağın necə əmələ gəlməsi barəsində sualına Georgi ağılla, dərrəkə ilə cavab verərək demişdi ki, asan və sadəcə olaraq başa düşürük ki, bunlar Tanrının işidir. Bizdə göz vardır. Bir şəgə tərəf bax, üzbəyüz olan dağlar nə qədər uzaqdadır. Belə düşünürük ki, ora kimi bir günlük yoldur. Qərbə, cənuba, şimala tərəf bax. Qərbə, cənuba, şimala tərəf bax. Geniş çölləri, bir-birinə söykənən dağları, səmada ulduz kəhkəşanını seyr et. Sənin kiçik bir gözünə bütün bunların hamısı necə də yerləşir? Məgər bunlar səni təəccübləndirmirmi? Tanrı tərəfindən bir bakirə qadının qarnında uşağın qoyulması mı təəccübləndirir? Hər şeyə qadir olan, yeri, göyü yaradan Tanrı bakirə qadının qarnına uşaq qoya bilməzdimi? Özü tərəfindən nizama salınan, təsdiq olunan, təbiətin qaydalarını dəyişən, onu dəf edən Tanrı. Onu dinləyən molla sustu. Göründüyü kimi necə maraqlı söhbət olub 13-cü Georgi ilə Hacı arasında, Hacı Məhəmməd arasında gözəl, maraqlı söhbət olub. Tarixçilərin eləcə də sənədnamələrinin qeyd elədiyinə görə İrakli arasında deməli Azərbaycan
xanları ilə İbrahim xan arasında, Gəncə xan arasında yaxşı münasibətlər olub, yaxşı əlaqələr olub. Məktub yazışmalar olub. Deməli 13-cü Yorgi elə Platon Eosilin yazdığına görə deməli Çarlıxa taxta çıxanda ilk əvvəl İbrahim xandan, eləcə də Gəncə xandan təbriklər gəlib. Eləcə də Borçalı sultanlarından təbriklər gəlib. O vaxtları Platon Eosilini xüsusilə qeyd edirdi ki, deməli ətraf tərəfdən, yəni soydaşlarımızın yaşadığı yerlərdən məsul deməli kənd təsərrüfatı məhsulları gəldiyindən şəhərdə çox belə ucuzluq olurmuş. Bunu xüsusilə o vaxtları Platon Eosilini qeyd edirmiş. İndi olduğu kimi deməli bir gün Kartli'dən 320 araba, Qazaq Borçalı'dan 400 araba gətirilmişdir. Bazar çörəklə doldu, ucuzluq oldu, şəhərdə bolluq əmələ gəldi. Tiflis sakinləri çarı tərifləyir, onun yaxşı işindən danışırlar. Duz da bağlanmışdı və bundan ötürü Pavli Menikişvilini şəhərin başçısı Surqanişvilini göndərdi ki, onlar da çarın əmrini Qazaq və Borçalı sultanlarına çatdırdı. Onlar gedərək bir aya 200 araba və 700 dəvə ilə yüklənmiş çoxlu duz gətirdilər. Platon Eosilini o vaxtın yaxşı xanələrdən biri olan Allahverdi barəsində söhbət açır və ondan başqa Hüseyn İsmail barəsində söhbətlər açır. Platon Eosilini o dövrlər, deməli Georgin dövründə gümüş bir abbasılıq, iki abbasılıq, bir şahlıq, iki şahlıq, eləcə də qara bir qəpiklik, yəni qara iki qəpiklik buraxıldığını qeyd edir. Sonra o vaxtlar ləzgilərin deməli əmək haqqını ödəmək üçün gümüş qabları toplayıb o vaxtları deməli pul kəsdirmişdir. Ümumiyyətlə bu əsəri oxuduqca yəni müəyyən belə deyək ki, orada soydaşlarımızla əlaqə və onlara qarşı münasibət bariz şəkildə özünü göstərir və deməli bu o vaxt Azərbaycan soydaşlarımız arasında dostluğun belə deyək ki, dostluğun müəyyən cizgiləri gözümüzün önündə canlanır.